Son bir neçə ildir ki, Xəzər dənizinin səviyyəsinin kəskin azaldığı müşahidə olunur. Bunu hətta dəniz kənarı ərazilərdə suyun geri çəkilməsindən də görmək mümkündür. Coğrafiya elmləri doktoru Professor Əmir Əliyev deyir ki, Xəzər qapalı su hövzəsi olduğu üçün atmosfer dəyişiklikləri Xəzərin səviyyəsinin azalmasına səbəb olur. 1930-cu ildən 77-ci ilə qədər Xəzər dənizinin səviyyəsi ümumilikdə 3 metr aşağı düşüb. 77-95-ci illərdə suyun səviyyəsi 2 metr qalxsa da, 95-ci ildən etibarən yenidən 1 metr enib. Ən böyük çəkilmələr Şimali Xəzər deyilən ərazi var. Şimal şərq hissələrində, bu Qazaxıstan ərazilərində burada 10 kilometrlərlə suyun geri çəkilməsi müşahidə olunur. Xəzərin səviyyəsində 75-95-ci illərdəki artım nəticəsində sahə zonasında 50 min hektar sahə su altında qalıb. Professor deyir ki, bunun nəticəsində Azərbaycana 2 milyard dollar, Xəzər ətrafı ölkələri isə ümumilikdə 10 milyard dollar ziyan dəyib. 95-ci ildən etibarən suyun səviyyəsinin azalması isə Xəzərdə balıqçılığa, gəmilərin sahilə yol almasına maneə yaradıb və başqa problemlərə yol açıb. Xəzərin ekologiyasına da çox böyük mənfi təsir edir. Belə ki, Xəzərdə çirklənmənin miqdarı artır. Əgər su çox olanda dəniz özünü təmizləmə prosesində iştirak edir. Amma su az olduğuna görə bu proses zəifləyir, ona görə çirklənmə azalır. Xüsusilə bizim ərazilərdə çirklənmələr bu Bakı Buxtası ərazisində, Sumqayıt ərazisində və digər sahələrdə baş verir. Əmir Əliyevin sözlərinə görə suyun azalmasının qarşısını almaq isə qeyri-mümkündür. 2050-ci ilə qədər Xəzərin səviyyəsi də düşmə dövrü olacaq. Ondan sonra yenidən qalxma ola bilər. Xəzərin səviyyəsinin belə düşməsi katastrofik hadisə deyil. 1977-ci ildə səviyyə bugünkündən 1 metrdə aşağıda olmuşdur. Ekologiya və Təbii Sərvətlər Nazirinin müşaviri Rasim Səttərzadə bildirib ki, qapalı su hövzəsi olduğundan Xəzərin səviyyəsində periodik dəyişmələr mümkündür. Bununla yanaşı dənizin dibində baş verən tektonik hərəkətlər də su səviyyəsinin dəyişməsinə təsir göstərir.